Dünya və bərzəx müddəti yuxu yatmaq miqdarındadır. O qədər azdır. Məsələn, Adəm əleyhissalamın dövründən Habil əleyhissalam ilk ölüdür də, düzdür? Habil əleyhissalam ilk ölüdür. Habil əleyhissalam qiyamət günü Allahın əmri ilə həşr olanda deyəcək ki, mən bəəsənə minə qadına. Bizi yatağımızdan, yatdığımız yerdən kim o yatdı? Yatmaq. Elə bir yuxuya dalıb. O, dünya və bərzəxin ömrüdür. Amma qiyamət günü oradan ki, həşir, belə deyək, izni verildi, o müddət da hesab olunmur. Müddət yoxdur orada. Bəs bu qiyamətdə ki, deyir, min il dayanacağı var. Onlar misaldır. Misaldır? Müddət yoxdur. Hesab bitənə qədər. Məsələn, şəxs az ömürlə dünyasını dəyişibsə, xeyir əməli çox olubsa, onun hesabı nə olacaq? Tez olacaq. Adam var, hesabı nədir? Çətin olacaq. Bəs deyilər, qiyamət səfər olur, necə hədisdə bu? Yox, hamı üçün yox. Az, azüqə az. Hamı üçün yox. Bir də, inansaq əsəndə hədis var. Mömin belə qəbir əzabı yaşayacaq, çəkəcək də, o bütün möminlərə aiddir. Diqqət elə, bərzəx əzabı özü rəhmətin bir təcəssümüdür. Qəbirdir. Orada çəkəcək əzab Allahın o rəhmət təzahürünün biridir. Və diqqət elə, günah eləyirəm. Halallaşa bilmədim. Boynumda haqqın nas var. Mənə əzabı qəbirdə verdi Allah Taala ya qiyamətdə verdi? Sən haqq sahibi üçün fərqi var? Yox. Əzabımı çəkirəm də. Həmən o əzab növləri ta cəhənnəmə qədər nə sayılır? Rəhmət sayılır. Hesabın çətinliyi. O özü də nədir? Rəhmətdir. Sirat körpüsünü çətinliyi ilə keçmək. O özü də, onlar təmizləyici məqamlardır. Axırıncı dayanacaq qiyamət, məhşər günü. Yox, cənnətdir, axırıncı dayanacaq. Məhşərin qapısı da yəni. Ruh, bərzət, rəfət. O, insanın ixtiyarında bu məndənin üçün Allahın xüsusi inayət olmalı. Yox, bəzilərinə Allah verir. Bəzilərinə, nə vaxt verir? Peyğəmbərin şəriətinin arxasıca onun dediyi kimi getsən, olacaq. Amma o şəxs ki, deyir, evdə Fatimə də olsa yandıraram, burada rəhfət yoxdur. Ola. Yoxdur. Cazı verir. Əbədi lənət. Dur mən. Dəlinə də təşsaq. Dərsdə danışacaqdım, sənə görə danışma. Əcəb elədi, nə qədər az. Nə qədər az bir səl o qədər. Ay, hələ ruhla hesablanırsa, bədənlə. Onda dirilmə var. Pişt, pişt. Ruhun